Selam dostlar, hala hazırda Elmar Hüseyinoğlu bugünleri dəfin günüdür, ziyaretinə gəlmişik. Allah rəhmət eləsin, mekanı cənnət olsun. Çok hörmətli xanımlar ve beyler, aziz dostlar. Bugün buraya Azerbaycan jurnalistika tarihinde xüsusi xidmətleri ve rolu olan Azerbaycan cemiyetinin demokratikleşmesi, Azerbaycan'da büyük bir devletin yaranması uğrunda canından geçen, hayatını kurban veren Elmar Hüseynov'un qətli yetirilməsinin 18-ci il dönümündə toplaşmışıq. 18 il ərzində biz buraya dəfələrlə gəlmişik və burada çoxlu çıxışlar olub. Elmarın qələm yoldaşları, dostları, silahdaşları, Elmarın atası rəhmətlik burada dəfələrlə bizimlə birlikdə olub. Ancaq təəssüf ki, biz illər uzunu zaman-zaman en az ilde iki dəfə bura gələrək eyni sözleri tekrar etmək məcburiyyətindəyik. Çünkü bu iller ərzində Azərbaycanda demokratiya ve insan hakları istiqamətində her hansı bir eləyişler olmadı. Əksinə, bu iller ərzində Azərbaycanın diktator rejimi ölkədə avtoritarizmi bir qədər də möhkəmləndirmək, söz ve ifadə azadlığını boğmaq, jurnalistleri həbs etmək, onları təqib etmək, siyasi oponentlere, tənqidçilere karşı öz amansız siyasetini yürütmekte devam etti. Biz her defa burada öz arzularımızı, isteklerimizi bildirmişik ki, yakın vaxtlarda Azerbaycan'da vəziyyət değişecek, Azerbaycan'da demokratik azadlıklar təmin edilecek, Elmar Hüseynov'un qatilləri tapılacak, onlar məsuliyyətə cəlb olunacak. Ancak her şeyden görünür ki, bu hakimiyyət değişmemiş Azerbaycan'da. Hiçbir hüquqların bərpa olunmasına ümid yoktur. Ve hiç şüphesiz ki, Elmar Hüseynov'un qatilleri demez. Bugünkü hakimiyyətin hakimiyyətdə olmadığı dövrdə müəyyənləşəcək, aşkarlanacak ve cəzalarına çatacaklar. Elmar Hüseynov Azerbaycan'da yalnız jurnalistika için yok, jurnalistler için yok, siyasetçiler için, vətəndaş cəmiyyəti nümayəndələri üçün, Azərbaycanın xoşbəxt gələcəyini düşünən hər kəs üçün bir nümunə olan bir şəxsiyyətdir. Belə bir həyat yaşayır. O təkcə yaşadığı həyatla yox, yazdığı yazılarla yox, apardığı qətiyyətli, sistemli və ardıcıl mübarizəsi ilə yox, həm də ölümü ilə Azərbaycan cəmiyyətinə xidmət edən şəxsiyyətlərdən biridir. Çünki Elmar Hüseynov'un yarattığı nümunə mən əminəm ki, ilk növbədə jurnalistler olmaqla bir çox avtoritarizmə karşı mübarizə aparan şəxslər üçün bir nümunədir, bir yoldur. Və hər kəs arzu edərdi ki, Azərbaycan cəmiyyəti tərəfindən, Azərbaycanın gələcəyini düşünən insanlar tərəfindən məhz Elmar Hüseynov kimi xatırlansınlar. Allahdan rəhmət diləyirəm və öz ümidimi ifade etmeye çalışıram ve belki de gelen il biz buraya gelerken artık tamamıyla başka bir atmosfer olacak, tamamıyla başka çıkışlar olacak. Ümid edirik ki Rusya'da avtoritar rejimin çökmesi, Rusya-Ukrayna müharibesinde Rusya'nın məğlubiyyəti postsovet məkanında, o cümleden Azerbaycan'da demokratik inkişafa təkan veren amil olacak ve nihayet biz Elmar Hüseynov'un katillerinin kimler olduğunu aşkarlamak ve onların cezasına çatdırılmasına nail olacağız. Allah rahmet eylesin, mekanı cennet olsun, arzuları, istekleri hayata geçsin. Çok sağ olun. Canım. Oluya takan bunu. Hazır bakalım.
Salam Cəmilə xanım. Salam. Vaxtınız xeyirli olsun. Çox hörmətli ziyarət iştirakçıları, bu günləri Azərbaycan mətbuatının, Azad Sözün ən tanınmış təmsilçilərindən biri və həyatın bu işıq uğrunda fəda etmiş bir söz adamının, bir qələm adamının, bir mətbuat adamının məzarı başına toplaşmışıq. Mənim yaxşı yadımdadır. Yəni, Elmar işlədiyi devirdə həmişə təqib şəraitində işləyib və hətta bilmirəm 2001-ci il idi ya 2002-ci il idi deməli onunla bağlı cinayət işi qaldırmışdı və Leyla xanım Yunus bir müdafiə komitəsi yaratmışdı və mən də o müdafiə komitəsində sədr mavin idim. Şahbaz Qudioğlu ilə bir yerdə tutulmuşdular. Ondan əvvəl hələ bizim mənim çalışdığım tarix fakültəsinin 3 professoru onu deməli məhkəməyə vermişdilər. Güya milləti təhqir etmək üstündə. Əslində Elmar millətin sifətini qoruyan adamlar idi. Və təəssüflər olsun ki, o 3 professorun heç birisi millətin sifətinə çevrilə bilmədilər. Və mən çox yaxşı xatırlayıram 2005-ci ilin mart ayının 2-sində axşamüstü idi. Biz getdik o hadisə yerinə. Acınacaqlı bir mənzərə idi və bir terror aktına, dəhşətli bir terror aktına məruz qalmışdı. Elmar 20-ci əsrin sonları, 21-ci əsrin əvvəllərində sözün tam mənasında demokratik, tənqidçi, müstəqil mətbuatın bir örnəyin yaratmışdı və həmin devirdə Azərbaycanda Oğul Əliyev avtoritarizminin yeni formalaşdığı devr idi və Elmar da həmin bu azad sözün qurbanı oldu, avtoritarizmin hədəfinə gəldi. Və mən sizə demək istəyirəm ki, biz bir neçə nəfər o devirdə Milli Məclisdə bir neçə dəfə prokurorluğa müraciət etdik Elmar Hüseynovun qətlinin araşdırılmasının vəziyyəti ilə bağlı. Əgər xatırlayırsınızsa, İlham Əliyev həmin devirdə bəyan etmişdi ki, bu qətli törədənlər çox qısa zamanda öz cəzalarını alacaqlar, amma 18 il keçir üstündən hələ də o adamlardan xəbər yoxdur və yəqin ki, xatırlayırsınız, o vaxt bir jurnalist araşdırma komissiyası yaradılmışdı. O komissiyanın üzvləri gedib Elmarın qatillərin tapdığı halda Azərbaycan hüquq mühafizə orqanları indiyə qədər deməli bu qətlin üstün aça bilməmişlər və yaxud açmaq istəməmişlər. Daha doğrusu belə demək istəyirəm. Bir qayda olaraq avtoritar rejimlərdə belə qətillərin üstü açılmır. Vaxtilə Ukraynada da belə hadisələr olmuşdu və yalnız rejim dəyişikliyindən sonra mümkün oldu. Yəni bu hadisə o qədər uzun çəkdi ki, hələ heç indi məlum deyil ki, bu Elmarın qatilləri sağdır, onlardan hansısa deməli həyatda qalır və bu natəmiz işlərin davam elətdirir ya yox. Və onu da demək istəyirəm, bizim o vaxtı yazdığımız sorğulara əlbəttə əvvəlki sorğulara cavab olaraq bildirmişdilər. Qatillərin ad familiyası göstərilmişdi. Sərhəddi hansı saatda, hansı dəqiqədə keçmələri barədə məlumat verilmişdi. Hansı ölkəyə keçmələri barədə məlumat verilmişdi. Yəni bu qədər fakt ortada olduğu halda təəssüflər olsun ki, onların beynəlxalq axtarışı yetərincə hüquqi cəhətdən əsaslandırılmamışdı və yaxud da ki, Azərbaycan hakimiyyət orqanları onların tutulub gətirilməsində maraqlı olmamışdı. Bu günləri biz nə deyə bilərik? Bu günləri Azərbaycan mətbuatı
Elmar Hüseynov'un qətlə yetirildiyi devrinə müqayisədə kifayət qədər geriləyibdir. Və demək olar ki, azad sözün ağzına qıfıl vurulubdur. Çap mediyası ümumiyyətlə müstəqil və müxalif media aradan çıxır. Bütün televiziyalarda bilirsiniz, həmin devirdə hətta hökumətin nəzarətində olsa da müstəqil və müxalif dairələr deməli bir sıra televiziya kanallarından istifadə edə bilirdilər. Bütün bunlar hamısı qapandı və 13-14-cü illərdən etibarən faktiki olaraq Azərbaycanın mətbuat deyilən bir şey qalmadı. Qeyri-hökumət təşkilatları şumlandığı kimi mətbuatın da axırına çıxıldı. Elmarın ruhu nə zaman şad ola bilər? Elmarın ruhu o zaman şad ola bilər ki, birinci, onun idealları gerçəkləşsin, uğrunda mübarizə apardığı azad mətbuat formalaşsın və vəhşicəsinə bu qətli həyata keçirənlər qanun qarşısında cavab versin, ölkənin müstəqil media orqanları, mətbuat orqanları formalaşsın. Və yaşadığımız devir şübhəsiz ki, həddindən artıq ağır, boğucu bir devirdir. Amma bütün diktaturalar müvəqqəti olduğu kimi Əliyev rejimi də müvəqqətidir və bu rejimin də bir sonu olacaq. Son günlər nələr baş verir, onlar da sizin yəqin gözünüzün qabağındadır və müşahidə edirsiniz. İyrənc və rüsvayçı hadisələrdir. Ona görə biz uğrunda mübarizə apardığı ideallar bizim ölkəmizdə gerçəkləşəcək. Allah rəhmət eləsin. Sağ olun. Axır bizim də cibimizdə bir şey var. Tip boştu değil mi? Onlar kırıldı. Hörmətli xanımlar və bəylər, əlbəttə doğrudan da 18 il çox böyük bir dövrdür və bu dövrdə bu cinayətin üstü açılmayıbsa, indiki sistemdə bu cinayətin üstünü açılacağını gözləmək də artıq əvəzdir, yəni mümkünsüzdür. Ona görə də Azərbaycanda mətbuatın azadlığı, söz azadlığı üçün Elmarın gördüyü iş bugün davam etdirilirsə, bu artıq elə kiçicik hamımızın qələbəsidir. Burada gənclər var, gənc jurnalistlər var. Onlar Azərbaycanın, belə deyək də, Türkmənistanlaşmasının qarşısını kəsən Elmardan sonra insanlar oldular. Yəni, nə qədər ağır olmağına baxmayaraq, nə qədər çətin olmağına baxmayaraq, nə qədər mətbuat haqqında yeni qanunun qəbulundan da danışmağın yeri var ki, indi çox belə mürtəcə bir qanun qəbul olunmasına baxmayaraq, Azərbaycanda hələ də gənc yazarlar, gənc jurnalistlər, gənc insanlar bu söz azadlığı uğrunda azacıq mübarizə aparırlarsa, deməli, Elmarın ruhu yaşayır. Çünki onun ən böyük istədiyi nə idi? İnsan öz sözünü, öz fikrini, jurnalistika, cəmiyyət açıq şəkildə deyə bilsin. Və bugün kiçicik də olsa, bütün bu çətinliklərə baxmayaraq hələ də bu yaşanırsa, deməli, Elmarın da istəkləri, arzuları və onun görmək istədiyi cəmiyyətin cücərtləri hələ tam məhv olmadı. Yəni, bu hamımızın, bütün vətəndaş cəmiyyətinin, əsasən də gənc jurnalistlərin böyük uğurudur ki, hələ də Azərbaycanda söz demək mümkündür, hələ də nəsə yazmaq mümkündür, nəsə söyləmək mümkündür. Bu şəraitin olması həm də Elmarın xidmətləridir, necə deyərlər. 18 ildir həyatda olmasına baxmayaraq, hələ də bu söz azadlığına töhfə verməkdə davam edir. Çünki gənc insanlar üçün bir örnəyə, gənc insanlar üçün bir mayaka çevrilir ki, belə insan öz dəyərləri uğrunda həyatını qurban verməyə hazır olan bir insan varsa, deməli, Azərbaycanda hələ də
hansısa bir formada fəaliyyət göstərməyə dəyər. Ona görə də hamımızdan asılıdır. Elmarın əsas yaşatmalı olduğumuz dəyərləridir. O dəyərlər də söz azadlığı, mətbuat azadlığı və vətəndaşların bilgi alma azadlığı, bilgi alma hüququdur. Bunu hamımızla birgə yaşada biliriksə, deməli, hələ də ümid var ki, Azərbaycanda bu sistem, indiki söz azadlığına, vətəndaş haqlarına düşmən kəsilən bu sistem nə vaxtsa, təbii ki, hamımızın birlikdə əməyimizlə tarixə qovuşacaq və bundan sonra həmin ideallar, Elmarın da yaşatdığı ideallar həyata keçiriləcək. Allah rəhmət eləsin. İnşallah ki, gələcəkdə artıq belə dar çərçivədə yox, daha geniş çərçivədə Azərbaycanda söz azadlığının genişlənməsi haqqında danışmağa imkanlarımız və fürsətlərimiz olacaq. Təşəkkür edirəm. Çox sağ olun. Cibdən artırsan götür. Hörmətli izləyicilər, bugün Elmar Sabiroğlu Hüseynovun ölümündən 18 il keçir. Allah rəhmət eləsin. Hər kəsi salamlayıram. Əlbəttə, Elmar Hüseynov qətlə yetiriləndə mən çox gənc idim və ümumiyyətlə hadisələrin dinamikasına, proseslərə qiymət verməkdə təcrübəyə malik deyildim. Amma Monitor jurnalının daimi oxucusuydum. Və bütövlükdə deyə bilərəm ki, Rüfət Səfərovun sərbəst müxalif dünya görüşünün formalaşmasında Monitor jurnalının, xüsusilə də Elmar Hüseynovun xüsusi rolu olubdur. Xatırlayıram, 2015-ci ilin martında bugün Elmar Hüseynov qətlə yetiriləndə mən o zaman atama belə bir söz söylədim ki, sənin qurucusu olduğun dövlət və hökumət Elmar Hüseynovu qətlə yetirdi. Təbii ki, o dövrdə reaksiya elə gözlədiyim kimi oldu, ola bilməz, mümkün deyil və s. Amma mən 2005-ci ildə dediyim sözü bir daha təkrarlayıram. Elmarı qətlə yetirən indiki hökumətdir. Hökumətin hansısa dairələrinə bağlı olan dairələrdir. Çünki Elmar fəaliyyəti boyu yalnız hökumətin sosial, iqtisadi, hərbi və s. siyasətlərini daim ifşa edirdi, ünvanlı danışırdı. Dövlətin zirvəsindən ta digər rütbəli şəxslərə qədər tənqid edirdi və nəticədə isə onu yaşadığı evin qarşısında elə ağzından vurub gülələdilər. Mən o dövrdə, elə bu gündə inanmıram ki, hazırki hakimiyyətin mövcud olduğu bir zamanda Elmar Hüseynovun qatilləri ifşa ediləcək, onlar təqsirləndirilən şəxslərin kürsüsündən cavab verəcəklər, layiqli cavablarını alacaqlar. Mən buna inanmıram. Mən düşünürəm ki, Azərbaycanda hüquq qaydası bərqərar olunacağı təqdirdə məhkəmələr və istintaq korpusu müstəqil fəaliyyət göstərəcəyi təqdirdə, siyasi hakimiyyətin əlində bir hüququ maşa olmayacağı vəziyyətdə Elmarın və ümumiyyətlə siyasi yüklü digər qətillərin üstü açılacaq və biz onların müttəlimlər kürsüsündə olduğunu görəcəyik. Və mən hörmətli Cəmil müəllimin, hörmətli Arif bəyin, hörmətli Natif bəyin fikirlərinə qatılıram, deyirəm ki, Elmarın ruhu o zaman şad olacaq ki, birinci növbədə şübhəsiz Azərbaycanda uğrunda mübarizə apardığı pluralistik bir cəmiyyət bərqərar olsun və onun qatilləri ifşa edilsin. Allah Elmara rəhmət eləsin. Çox sağ olun. Memar.
Hörmətli dostlar, bugün təəssüf ki, yenə də sayımız azdır, amma burada olan insanlar onu bir daha sübut elədi ki, azad mətbuat uğrunda vuruşan və bu yolda şəhid olan jurnalist daim bizim yaddaşlarımızdadır və bu cür cəsarətli insanlar Elmar kimi, Rasim Əliyev kimi, Bayram Məmmədov kimi, Nərgiz xanım kimi insanlar mən düşünürəm ki, daimi bizim qəlbimizdə və yaddaşlarımızda olacaq. Bura əslində çox simvolik yerdir. 2017-ci ilin martın 2-si. Burada mən çıxışım zamanı bildirmişdim ki, əslində Elmar Hüseynovun qatilləri kimlərdir, hamımız çox yaxşı bilirik. Və elə dərhal bu çıxışdan sonra növbəti gündə martın 3-ü mənim həbsim baş verdi. Daha növbəti illərdə isə Xalq Cəbhəsinin fəal üzvü Orxan Baxışlı burada çıxış eləyib və bu çıxışdan sonra dərhal növbəti gün onun da həbsi təsadüfi sayılmır. Ona görə də mən düşünürəm ki, bax, bu yer biz yəni bizim üçün mən düşünürəm ki, mənim üçün bu bax bura bu gün müqəddəs yerdir və biz sayımız az olsa da biz daimi Elmar Hüseynovun xatirəsini yaşatmalıyıq. Biz onun arzuladığı, görmək istədiyi mətbuatı ortaya çıxartmalıyıq. Çətin də olsa yenə də mən düşünürəm ki, bax burada olan jurnalistlər onun yolunu gedir, onun arzuladığı mətbuatı reallaşdırmağa cəhd edirlər. Burada onu da qeyd eləmək istəyirəm ki, təşkilatçı, hər birimiz burada təşkilatçıyıq. Kim çıxış eləmək istəsə, gəlib burada öz xatirələrini, öz fikirlərini deyə bilər. Allah Elmar Hüseynov rəhmət eləsin və bayaq bir dostumla onu da qeyd eləmişdik ki, bizim artıq il ərzində biz çox vaxt azadlıqda və ya metroda, avtobusda, ictimai nəqliyyatda yox, biz çox vaxt qəbir üstündə görüşürük. Dünən misal üçün biz Bayram Məmmədovun qəbir üstünü ziyarət eləmişdik. Bugün bir çox insanları burada görürəm. Və bu əslində normal deyil, amma yəni həyat belə gətirir. Gerçəklik budur ki, biz çox vaxt belə yerlərdə yığışırıq. Odur ki, biz sayımız az da olsa azad mətbuatı yaşatmalıyıq və bizlər olmasa azad mətbuat da olmaz. Ona görə də çıxışı burada sərbəstdir. İlkin Üstəmzadə burada var, Zöhrəb bəy, Zahir bəy, yəni kim istəsə jurnalistlərdən, axsaqqallarımızdan sərbəstdir, öz fikirlərini söyləyə bilər. Allah rəhmət eləsin. Zöhrəb bəy. Elmar Hüseynovla bizim çox yaxşı münasibətlərimiz olub. Yəni zamanında mən mediada işləyəndə biz onunla dost olmuşuq. Və Elmar Hüseynov qətlə yetiriləndə mən Azərbaycanda deyildim, Gürcüstanda tədbirdə idik və doğrudan biz bunu eşidəndə şok keçirdik. Çünki ona qədər bu cür tanınmış sima, düzdür, başqa qətillər olmuşdu. İctimai siyasi xadimlərin və s. Ancaq bu miqyasda bir jurnalist qətli olmamışdı. Təbii ki, bu bizi çox sarsıtdı və bu ona atılan güllələr də sadəcə olaraq Elmar Hüseynov atılmırdı. Həm də media atılırdı, müstəqil mətbuat atılırdı. Və bunun da sonraki
sonraki dönemlerde de bu artık praktik olarak medyanın, müstəqil medyanın sıradan çıxarılması, əzilməsi, o cümlədə vətəndaş cəmiyyətinin əzilməsi prosesi baş verdi. Və biz bugün artıq bax, bu dövrə gəlib çatmışıq ki, artıq jurnalistlərin nə bilim, reyestrdən keçirilməsi və s. Yəni ki, yenə də 18 il keçsə də yenə də müstəqil mətbuatın fəaliyyətinə imkan vermək fikirləri yox. Təbii ki, bu bizim indiki hökumətin yaratdığı məsələlərdir və Elmarın da qətli məhz bu hakimiyyətin içində olan hansısa qrupun sifarişi idi və bunun nəticəsində də bax, 18 il keçməsinə baxmayaraq qatillər tapılmıyor. Mən nə deyə bilərəm? Mən yalnız onu deyə bilərəm ki, yenə də qalan insanlar, müstəqil jurnalistlər Elmar Hüseynovun yolunu davam eləməyə çalışırlar və biz bunu yalnız alqışlayırıq. Allah rəhmət eləsin. Allah rəhmət eləsin, mükəmmü cənnət olsun, ruhu şad olsun. Elmar Hüseynovun qətli Azərbaycanın siyasi tarixində ən dəhşətli hadisələrdən biridir və bayaq dostların da təkrarladığı kimi Elmar'a atılan güllələr sadəcə bir şəxsə, bir fərdə, bir jurnalistə qarşı atılmamışdı. Elmar'a atılan qüvvələr bütün Azərbaycanın demokratik qüvvələrinə atılmışdı və bu sadəcə Elmar Hüseynov yox, hamını susturmaq üçün edilən cəhd idi. Və Elmar Hüseynovun qətli unutmamalı olduğumuz, unutturmamalı olduğumuz bir hadisədir. Və çox təəssüf ki, bugünə kimi bu qətil hələ də tam araşdırılmayıb və bu qətlin cavabdeh şəxsləri, bu cinayəti törədənlər hələ də ortalığa çıxarılmayıb və layiq olduqları hökmü almayıblar. Amma mən ümitsiz deyiləm, mən ümid eləyirəm ki, bir gün mütləq Elmarın qatilləri ortaya çıxacaq və Elmar atılan güllələrin arxasında dayanan şəxslər bütün cəmiyyətimizə bəlli olacaq və Elmarın qatilləri, Elmarı öldürənlər hüquqi cəzalarını alacaqlar. Dəhşətli hadisədir, üzərindən nə qədər keçsə də öz dəhşətini azaltmır, kiçiltmir və çox təəssüf edici hadisədir. Bayaq mehman da dedi, çox təəssüf ki, biz son vaxtlar ümumiyyətlə ancaq ictimai, siyasi, demokratik düşərgə olaraq son vaxtlar ancaq kiminsə dəfnində və ya kiminsə məzarı başında yığışırıq. Eyni zamanda kimisə tuturlar məhkəm önlərində görüşürük və bu artıq bizim həyat normamıza çevrilib. Mən ümid edirəm ki, biz bir gün azad, demokratik, inkişaf etmiş cəmiyyət quracaq və bunlarsız eyni zamanda bizim yoldaşlarımızın, bizim apardığımız mübarizə uğrunda həyatını itirən insanlarımızın da qətlini sifariş eləyənlər, qətlini törədənlər layiqli cəzasını almış formada onları ziyarət eləyəcəyik. Başımız dik formada onları ziyarət eləyəcəyik. Bugün isə hüzünlüyük və eyni zamanda zəifik. Sadəcə gəlib xatırlamaqla, sadəcə gəlib ziyarət eləməklə kifayətlənirik və amma ümid eləyirəm ki və hələ də ümidliyəm ki bir gün mütləq Elmarın qatilləri tapılacaq. İnşallah. Çox sağ olun. Təşəkkür bildirirəm ki ömrümdən 18 il keçməyinə baxmayaraq hələ qatil tapılıb. Elmarın yanında olduq və hər birinizə təşəkkür edirəm. Allah rəhmət eləsin, Allah atasına rəhmət eləsin. İnşallah gələcəkdə düşünürəm biz məhkəmənin qəbir üstündə yox, daha yaxşı yerlərdə və şad günlərdə görüşərik. Allah rəhmət eləsin. Allah rəhmət eləsin.